إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Sual verilir ki, tayfa bazlılık, dinimizde tayfa bazlılık, yerli bazlılık, milletçiliğe mövqe necədir? Yəni, dinimizdə əlbəttə ki, milletçilik qınanılır. Ona görə var müsəlmanlıq. Çünki millətə, insanları və yaxud tayfaya böldüyün zaman, artıq insanların parçalanmasına gətirib çıxarır. Və ona görə milliyyəti ilə öyünmək özü küfür sayılır. Və yaxud hər hansı bir qomi və ya tayfanın başqasından nəyəsə üstünlüyü varmı? Üstünlük necə ki, hədisdə də gəlir, yəni təqvaya görədir. Allah-u Teala Quranda da buyurur ki, İnnə əkraməkum indallahi ətqakum. Sizin Allah qatında ən hörmətliniz Allahdan ən çox qorxanıdır. Daha çox təqvalı olandır. Və həmçin hədisdə keçir ki, yəni ərəbin əcəm üzərində üstünlüyü yalnız təqvasına görədir. İnnəməl müminunəl-ləzînə izə zükirəlləhu vəcələt qulubuhum.